Salamlayıram hər birinizi kanalımın dəyərli izləyiciləri. Bugünkü videoda sizinlə müəyyən tip integralın izahını paylaşacağım. Gördüyünüz kimi integralın altındakı funksiya dx bölünsün kök altında kvadratik üç ədlidir. Yəni bu integralların hər birinin ortaq özəlliyi vardır. Yəni bunların hər birinin belə deyək də, hesablama qaydası eynidir. Bunları hesablamasını edəcəyik? İlk olaraq iki məqamı yada salaq. Gəlin hansılardır? Birincisi düsturdur. İntegral dx bölünsün kök altında 1 çıx x kvadratı beraber arc sinus x plus c veyahut da mənfi arc kosinus x plus c də ola bilər. Testlərin izahında hər ikisi mümkündür. İkinci məqam nədir? Bu bütün integrallar üçün keçərlidir. İntegral fx dx beraber fx plus c'dirsə, onda integral f kx plus b dx beraber x'in əmsalının tersini yazandan sonra 1 bölü k vurgu yazandan sonra böyük f kx plus b plus c şeklinde yazırıq. İndi gəlin misalımızı əldə edək. İntegral dx kökü altında 4 çıxılsın 25 x kvadratı. Gördüyünüz kimi düsturda bizdə nədir? Kökün altında 1 çıxılsındır. Burada 1 olsun deyə mən nə edəcəm? 4-ü kökün altından çıxardacağım. Yəni yekunda olacaq nə? 2-də 1 kimi çıxacaq qarşıya. İntegral dx bölünsün. 4-ü çıxartmışam kənara. 1 minus 5x bölünsün 2 kvadratı. Vəssalam, düsturdan istifadə edirik. 2-də 1 onsuz da vardı. X-in əmsalının tərsini yazırıq. Yəni 5-də 2 yazırıq. Yazandan sonra yazırıq arc sinus 5x böl 2 plus c. Yəni 2-lər də ixtisara gedir. 5-də 1 arc sinus 5x bölünsün 2 plus c. Keçək ikinci misala. İkinci misalda da eyni prinsiplə gedəcəyik. Yəni 36-nı ortaq vuruq kimi çıxardacağıq məxricdən. Nəticədə qarşıya 6-da 1 çıxacaq. İntegral dx bölünsün kök altında 1 minus 36-nı ortaq vuruq kimi çıxartmışıq. Onda 6-da 5x plus 2-də 1 mötərizə kvadrat olacaq kökün altında. Vəssalam, buradan belisi bildiyimiz düsturdur. 6-da 1 vurulsun. X-in əmsalının tərsi, yəni 5-də 6 arc sinus arqument bizdə nə idi? Deməli 6-da 5x qəşəng yazaq. Plus 2-də 1 plus c. Yəni 6-lar da ixtisara getsə 5-də 1 arc sinus 6-da 5x plus 2-də 1 plus c. Və keçək növbəti üçüncü misalımıza. Gördüyünüz kimi kökün altında yeni kvadrat üç. Bunun əvvəlki misallarda gördüyümüz kimi həll etmək üçün tam kvadrat ayırmaq mütləqdir. Kökün altını gəlin tam kvadratına ayıraq. Yazıram bir də dx bölünsün. Kök altını tam kvadratına ayırsaq, bu bizə verəcək 9 çıxılsın. 2x plus 3 mötərizə kvadratı. Düzdürmü? Yox, minus olmalıdır bu. Bu minus olacaq çünki 12-nin işarəsi müsbətdir. Beraber, gəlin yazaq, davam edək. 9-u ortaq vuruq kimi çıxardırıq məxricdən. 3-də 1 kimi çıxacaq. Dx bölünsün. Kökün altında 1 minus 9'a bölmüşük. Ona da görə də 3-də 2x minus 1 mötərizə kvadratı şəklində olacaq. O da beraber 3-də 1 vurulsun. X-in əmsalının tərsini yazırıq. 2-də 3 arc sinus arqument bizdə 3-də 2x minus 1 idi. Beraber 3-lər ixtisara gedir, qaldı 2-də 1 arc sinus deməli 3-də 2x minus 1 plus c. Vəssalam. Bu integrallar bu şəkildə hesablanır. Sağ olun. Növbəti videolarda görüşərik. Videonu bəyənməyi, paylaşmağı unutmayın. Zəhmət olmasa. Sağ olun.